Вот в таком положении зал сейчас. Ничего не происходит. Rusiyanın paytaxtı Moskvada yüzlərlə ermənini pərt ediblər. Belə ki, yanvarın 29-unda İzmailova konsert salonunda Nijdə erməni etnik rəqsləri məktəbinin Ermənistan ordusu gününə həsr olunan konserti baş tutmalıydı. Lakin Rusiya hüquq mühafizə orqanları saat 18:00-da başlamalı olan konserti ləğv edib. Polislər binanın yoxlanılmasının vacibliyini əsas gətirərək yüzlərlə ermənini çölə çıxarıb və arzusuna çatmayan tamaşaçılar 4 saat şaxtalı havada qalmalı olub. Maraqlısı isə odur ki, bu saatlar ərzində binanın ətrafı mühasirəyə alınmayıb. Daxilindəki kafe fəaliyyətini normal davam etdirib. Bildirilir ki, yaranan vəziyyətdən gileylənən bir erməninin barmağı hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən sındırılıb. Sınmış qürurlarını yerə atmayan ermənilər isə arsız-arsız elə küçədə özləri üçün konsert keçirməli olublar.